Axşamınız xeyir olsun. Deməli, maraqlı bir oyun fikirləşmişəm deyərdim, amma bu mənim yox, Nilayın və Gülayın təklifidir. Ha, nədir o? Ata ilə mütləq bu oyunu da oyna. Dedim nə oyunudur? Nə, Mənə sən öyrətdi. yaxşılıq Deməli, yapıyorsun. əlimin içinə, mən gözümü yumdum, əlimin içinə hərf yazacağam. Kimin əli? Sənin. Hmm. Aha, yazacağam. Amma gözüm mütləq bağlı olacaq. Və bir neçə uzaq bir 10 hərf. Mənə maraqlı görür bu Ondan 10 hərf. nazik ha, mən biraz narazı oldum elə olar. Yox. Deməli ondan sonra hər hərfi yazandan sonra siləcəm, amma sən bilməyəcəksən neçəsini doğru, neçəsini səhv tapmısan. Bir də bunu mən paylaşanda biləcəksən. Oldu mu? Razısan? Nə bilim, hə. Hı, yaxşı. Başlayaq. Nə qarağın? Hansı hərfdir? F, F hərfi deyirsən. Aha. E hərfi, E hərfi. S hərfi. Bu T hərfidir. A hərfi. A hərfi. Xəyələnin X-i. Xəyalənin X-sı. Mhm. V hərfi ola bilər o. Başqa? Yox, V ola bilər. V-dan başqa mən onu bilmirəm. Dostlar V-dır da, hə? Dostlar. P, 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 Dostlar P-dır. P-dır bu. P hərfidir. P hərfi. Baba. Babanın B-sı. Yaxşı. E hərfi. Dostlar, E-dir. E-dirsə bəyənin. E deyilsə bəyənməyin. İndi isə Elnur mənimlə oynayacaq. Baxaq görək mən tapacam, tapmayacam. Gözlərimi bağla. Zəhmət. Nə hərfidir? Nə oldu? G hərfi. G hərfi dedin sən. Dobra. Ə. H. Ş. Ş. D. Nədir? Oo. Elnur tərsinə göstərsən axı bu camaata. Ha, yox, bu da belə. O telefonda tərsə görüşür, hə. D. T. D. Pas. Mən abru başlı şey yazdım. Xeyr, Ay, Elnur, topa, Allah haqqı topa deməkin. Quran oxu, mən abru Yox, başlı yox, indi mən baxacam da. Düzgün eləmirsən sən orada. Sən bax ginən indi. Pas. Pas. Qoy yazıram bura. Mən Ğ hərfi. Nə Ğ oldu burada? A. A oldu demək. Var, Məsələn, yox, hansını yox, tapdıqlarım tapmışam? var. Tapdıqlarım var. Burada əni tapdım deyəsən. Yox, nə deyirəm? Orada baxarsan da, nə deyirəm mən burada? Ay dostlar, mən onsuz da indi bilmirəm. Videonu Üç, hazırlayanda altı, biləcəm. hı. Sizcə Elnur burada cığallıq elədi yoxsa yox? Yoxsa mən hiss eləmədim. Qı demişəm, amma deyəsən onu qı demişəm, qı tapmışdım Ben mən. yox tapmadım, pas dedim. Pas dedim. Pas demişəm. Hə. Yo, bu nə isə düzgün eləmir dostlar. Nə günə. Hərflər özün açıq. Özünüzdən müğayət olun, amma bu videonu məncə siz də çəkin. Yəni baxın. Sən V hərfində məni alladanda, sən bilmirsən ki, Yox, Elnur, sən burada nə isə cığallıq eləmisən dostlar. Baxırsın. Allah haqqı eləyib, mən öyle eləyim. Yox, olmaz, ola bilər. Yox, hərfi yazmışam. Özünüzdən müğayət olun. Çatma, Baxacağam. bax, ora nətər yazmışam, burada elə yazmışam. Hələlik. Bu nə? Hələlik. Xeyr, Elnur, çatdırlıq elə deyil. Tamam, Mən gedim bundan dalaşım gəlirəm.